Nature Ecology and Evolution jurnalında 1500 növ beyin göstəricilərinin araşdırmasının nəticələri dərc edilib. Məqalədə bildirilir ki, bir çox heyvan, quş və insan beyninin tədqiqatı zamanı sübut edilib ki, nəhəng heyvanların beyinlərini inkişaf etməyə qoyan naməlum səbəb var. İnsan isə təkamül prosesində beyin ölçüsünü kifayət qədər genişləndirib. Bu iddia uzun müddət qəbul edilən elmi qənaətlərə meydan oxuyur. Reading Universitetinin professoru Təhqiqatın rəhbəri Chris Venditti və Durham Universitetinin professoru Rob Barton bildirir ki, araşdırma bütün məməllərdə beyin və bədən ölçüsü arasında sadə əlaqənin mövcudluğunu sübut edir. Bu isə beyin ölçüsü böyük olan insanların daha intellektual inkişaf olduğunu göstərir.